Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan şəhərində yerləşən 12 nömrəli tam orta məktəbin müəllimləri etiraz aksiyası keçiriblər. Buna səbəb isə məktəbə yeni təyin olunmuş direktor Turan Məmmədlinin orada çalışan müəllimlərin dərs yükünü azaltması olub. Müəllimlər eyni zamanda iddia ediblər ki, yeni direktor onlarla normal davranmırmış. Aksiya keçirən müəllimlər məktəbin həyətinə toplaşıblar və onlar dərsə girməkdən imtina ediblər və bildiriblər ki, direktor Turan Məmmədli məktəbdən getməyincə dərsə girməyəcəklər. Naxçıvan Muxtar Respublikasının Təhsil Naziri Rəhman Məmmədov narazılıqla bağlı məktəbə gəlib. Açıqlama verən nazir deyib ki, 12 nömrəli tam orta məktəb Naxçıvan Muxtar Respublikasının ən öndə gedən məktəblərindən biridir və burada nüfuzlu müəllimlər çalışır və məktəbin nəticələri olduqca yüksəkdir. Elə ötən tədris ilində məktəb 71%-dən çox qəbul verib. Yaranmış insidentdən sonra məktəbin müəllimləri direktorun işdən azad olunması üçün imza toplayıblar. Daha sonra müəllimləri Azərbaycan Respublikası Prezidentinin Naxçıvan Muxtar Respublikasındakı səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli qəbul edib. Görüşdən sonra fevralın 1-də direktor Turan Məmmədlinin işdən azad olunması barədə qərar qəbul edilib. Onu qeyd edək ki, Turan Məmmədli həm də Naxçıvan Ali Məclisinin deputatıdır. Naxçıvan Dövlət İmtahan Mərkəzində yoxlamalar başlayıb. Yoxlamaların 2022-ci ilin dekabr ayında müəllimlərin işə qəbulu imtahanının suallarının satılması ilə bağlı iddialarla əlaqəli olduğu deyilir. Naxçıvan Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Məmməd Babayev yoxlamaların keçirildiyini təsdiq edib. Naxçıvan Universitetinə yeni rektor təyin edilib. Yeni təyin olunmuş rektor Anar Kazımov Naxçıvan Dövlət Universitetində prorektor vəzifəsində çalışıb. O, Naxçıvan Universiteti təsisçisinin qərarı ilə bu vəzifəyə gətirilib. Bu təyinatdan əvvəl isə Anar Kazımov Dövlət İqtisad Universitetində çalışırdı. Universitetin sabiq rektoru Nurlanə Əliyeva isə prorektor vəzifəsində universitetindəki fəaliyyətini davam etdirəcək. Naxçıvanın pentisiyar xidmətinin rəisi Ədliyyə general-mayoru Tofiq Etibaroğlu Həsənov həbs edilib. O, Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində davam edən cinayət işi üzrə saxlanılıb. Tofiq Həsənov barəsində həbs qət imkan tədbiri seçilməsi ilə bağlı istintaq orqanı tərəfindən vəsadət Səbail rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Tofiq Həsənov barəsində 4 aylıq həbs qət imkan tədbiri seçilib. General-mayor vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə, xüsusilə külli miqdarda mənimsəmədə və rüşvət almaqda tam edilir. Tofiq Həsənov Naxçıvan həbsxanalarındakı rüşvət, işgəncə və digər qanunsuz hərəkətləri ilə yadda qalıb. Vətəndaşlar bildirirlər ki, rüşvət almaq üçün o, dustaqlara uzun müddətli işgəncələr verirmiş. Naxçıvan Muxtar Respublikasının prokuroru vəzifəsindən azad edilib. Bununla bağlı prezident sərəncam imzalayıb. Sərəncam əsasən Səbuhi Zəhmətoğlu Şahverdiyev Naxçıvan Muxtar Respublikasının prokuroru vəzifəsindən azad olunub. Xatırladaq ki, Səbuhi Şahverdiyev 2018-ci il mayın 7-sində Muxtar Respublikanın prokuroru təyin edilmişdi. Naxçıvanın Babək rayonundakı Məzirə gölü qurudulduqdan sonra iki kəndin cəmaatı susuz qalıb. Rayonun Qaraqala və Məzirə kəndlərinin suvarma üçün istifadə etdiyi bu göl bir neçə ay öncədən qurudulub. Gündəlik Naxçıvana açıqlama verən kənd sakinləri deyib ki, rayonun icra hakimiyyəti onlardan əvəz çıxmaq üçün gölü qəsdən qurudub. Buna səbəb isə kənd sakinlərinin rayonda baş verən qansızlıqlarla bağlı Naxçıvan Ali Məclisinə şikayətə getmələri olub. Məzidə gölünə su Vayxır su anbarından gəlirmiş. Kənd sakinləri deyir ki, rayonun icra başçısı həmin suyu kəsməklə gölün qurudulmasına nail olub. Gölün quruması nəticəsində buradakı xeyli balıq məhv olub. Kəndlərdə yeni salınan meyvə bağları quruyub. Sakinlər deyir ki, Naxçıvanda hakimiyyət dəyişikliyindən sonra ümidləniblər. Ali Məclisə şikayətə gediblər, lakin onları orada yenə də dinləyən olmayıb.
Və sonda fevralın 5-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Cənub-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və yarımadada gecə 3-5, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 65-75% olacaq. Azərbaycanın rayonlarında da sabah hava əsasən yağmursuz olacaq. Lakin gecə və səhər bəzi dağlıq ərazilərə qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 12-17, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.